Bakıda Şuşaya səfər etmək istəyən bir qrup müəllim aldadılıb. Bu barədə Qafqaz İnfoya Şuşa Birsayıd Orta Məktəbin müəllimiyyəti, bu barədə Qafqaz İnfoya Şuşa Birsayıd Orta Məktəbin müəllimiyyəti müraciət edib. İddiaya görə özünü Şuşa Turizm şirkətinin rəhbəri kimi təqdim edən Canzadə Əlizamin Qorxmazoğlu məktəbin kollektivinə müraciət edərək onlara Şuşaya tur təşkil etdiyini bildirib. Səfərə getmək üçün 70 nəfər müraciət edib və hərəsi 22 manat ödəyib. Əlzamin Canzadə səfərin 30 may səhr saatlarında başlayacağını deyərək kollektivi həmin gün çalışdıqları məktəbin qarşısında toplaşmağa təqşirib. Lakin 29 may tarixindən Canzadəyə zəng çatmayıb. Buna baxmayaraq ümidlərini itirməyən 70 nəfər deyən tarixdə, yəni bu gün səhr saatlarında məktəbin qarşısında toplaşıb. Lakin əvvəlcədən səfər üçün vəd edilən nə avtobus gəlib, nə də həmin şəxsə zəng çatıb. Hadisə ilə bağlı ərazi üzrə polisa müraciət olunub. Daxili İşlər Nazirliyi Şuşay səfəri adı ilə bir qrup müəllimin aldadılması ilə bağlı məsələyə munasibət bildirib. Bu barədə Daxili İşlər Nazirliyi Xidmətinin şöbə müdiri polis mayoru Yaşar Hacıyev bildirib. Hazırda müraciət üzrə araşdırma aparılır deyə qurum rəsmisi qeyd edib.